Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasında Hüquq Kafedrasının təşkilatçılığı ilə şəhərsalma və memarlıq ili çərçivəsində şəhərsalma və hüquqi tənzimləmə məsələləri mövzusunda elmi-praktik konfrans keçirilib. Konfransın açılışında Dövlət İdarəçiliyi Akademiyasının rektoru akademik Urxan Ələkbərov müasir dövrdə şəhərsalma siyasətinin strateji rolundan bəhs edib. O, Prezident İlham Əliyev tərəfindən həyata keçirilən məqsədyönlü siyasət nəticəsində ölkədə müasir şəhərsalma prinsiplərinin uğuruna tətbiq olunduğunu qeyd edib. Azərbaycanın beynəlxalq platformalarda, o cümlədən World Urban Forum kimi nüfuzlu tədbirlərdə fəal iştirakının bu sahədə əldə olunan nailiyyətlərin göstəricisi olduğunu vurğulayıb. Daha sonra Dövlət İdarəçiliyi Akademiyasının Hüquq Kafedrasının müdiri professor İsaxan Vəliyev, Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin dekanı dosent Zaur Əliyev hüquqi tənzimləmə, şəhərsalma proseslərində qanunvericinin rolu və müasir çağırışlar barədə məruzələrlə çıxış ediblər. Konfrans bölmə iclasları ilə davam edib. Azərbaycanda bu tədbirin keçirilməsinin bir sıra səbəbləri var. İlk növbədə Azərbaycanın dövlət idarəçiliyində, o cümlədən şəhərsalma və memarlıq sahəsində tətbiq etdiyi yeni texnologiyalar və yeni prinsiplərdir ki, və bu onların Azərbaycanda böyük qayıdış çərçivəsində işğaldan azad olunmuş ərazilərdə də geniş tətbiq olunur. Bugünkü konfransda bu məsələlər müzakirə olunur.